Kanalımıza müraciət edən 2-ci Qarabağ müharibəsi iştirakçısı Samir Məmmədov bildirir ki, o döyüşlərdə olduğu zaman dostu onun və özünün iri buynuzlu heyvanlarını otlaqdan qaytararkən sürətlə gələn avtomobilin sahibi yol nişanlarına məhəl qoymadığı üçün heyvanların çoxunu vurub. Nəticədə vətəndaşa külli miqdarda zərər dəyib. Ona dəymiş zərərlə bağlı müxtəlif aidiyyatı qurumlara müraciət etsə də nəticəsiz qalıb. Döyüşlərdə yaralanan Samir Məmmədovun sözlərinə görə müalicə xərclərini də özü qarşılayıb. O bildirir ki, xəstə övladı var və başqa heç yerdən gəliri olmadığı üçün malqarası tək dolanışıq yeriymiş. Hal-hazırda nə bir medal, nə də bir dəstək istəyir. Tələbi ona dəymiş zərərin ödənilməsidir. Təfərrüatlar video reportajda. Toz rayonun Aşağı Quşu kəndindəyəm. Oluram. 2016 aprel döyüşlərində könüllü gev yazılmışam, könüllü. 2007-də əskərlikdə olmuşam Füzuli şəhərində. Əskərliyim oradan olub. İyun ayında Tovuz döyüşlərində könüllü olaraq döyüşə atılmışam. Sentyabrın 27-si könüllü olaraq döyüşə getmişəm. Döyüşə getmişəm Şuşada, Laçında, Laçın dəhlizində döyüşlərdə iştirak eləmişəm. Şuşada, Laçında, dəhlizində əliyalın döyüşlərinin oğlanlardan olmuşum. Cənab Prezident, siz də səsləndirdiyiniz kimi, əliyalın Şuşada, Laçında, Xankəndində istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Mən Şuşada daşaltıdan qalxanda Laçın dəhlizindən vanlıya düşmüşəm. Noyabrın 8-ci günü Şuşadan qalxanda Laçın dəhlizinə. Şuşadan qalxanda Laçın dəhlizinə. Orada qardaşlarımız hamısı şəhidimiz də oldu, yaralanlarımız da oldu, qazilərimiz də oldu. Həmən yerdə mən daş komandirimiz də orada yaralandı bizim. Mən çıxartmışam onu, bu boyda bir, o da çıxıb deyə bilər. Yəni, yalan, mən heç bir şey yalan danışmıram. Hə. Daşaltıya qalxanda, Şuşadan Laçın dəhlizinə qalxanda mən orada başımdan zərbə aldım. Zərbə aldım, hə. Gənə ona baxmayaraq, mənim döyüşçü qardaşlarım vardı, geri qayıtdım, onlara kömək elədim. Yaralanma. Bəli, bəli, kömək elədim. Bölük komandirim, orada bir hərbisə komandirimiz qalmışdı. Qalan qərəgah rəsimiz, tabur komandirimiz yaralanmışdı. O da bizdən, yəni sağ olsun, düz bizi Laçın dəhlizinə, düz müşahidə kamerasının, ermənin müşahidə kamerasının altına qədər gecə saat 1-də bizdən qalxdı. Bizdən qalxdı, bizi tək buraxmadı. Bizim bölük komandirini mən çıxartdım. Yaralı, yaralı, mən başımdan, burnumdan, ağzımdan qan gələ-gələ mənlə çıxdı. Mən qayıtdım döyüşdə birbaşa Laçın dəhlizinə, dağın başına qalxdım. Kömək elədik. Gecə saat 1-də Laçın dəhlizinin başına qalxdıq. 9-cu günü. 9-cu noyabrda gecə saat 1-də Laçın dəhlizinin gecə dəhlizə qalxdıq. Dəhlizə qalxdıq, həmən gecə müharibə dayandı. Həmən gecə müharibə 9-cu noyabrda biz Laçın dəhlizinə qalxanda müharibə dayandı. Ağır döyüşlərdə and olsun Allaha əli silahla ermənin artilleriyanın üstə yermişik. Artilleriya ermənin artilleriyasının üstə getmişik. Onu bütün şahiddir. Bütün mənim döyüş yoldaşlarım, orada olanlar Şuşa Laçın dəhlizində cənab prezident özü bunu təsdiq elədik. Biz ancaq əliyalın düşmənin üstə yermişik. Düşməni vahimiyə gətirmişik. Biz ki, Azərbaycanın pexotası ermənin artilleriyasının üstə yerir. Həmənki oğlanlarıq biz. Dekabrın 27-si biz təxris olmuşuq Qubadlı şəhərində. Mən gələndən sonra müalicə elətmişəm, kənddə rayonda almışam, yaşadığım yerdə. Öz üzərimizdən, öz cibimizdən müalicə eləmişəm. Ailəmi, uşağımı qoyub getmişəm, 2 dənə evladımı qoyub getmişəm döyüşə. And olsun Allaha, sənədsiz belə getmişəm mən döyüşə, ailəmi, uşağımı bilməsin deyə. Mən döyüşə gedəndən sonra, mən dəymiş ziyan, mən ailəmi, uşağıma qoyub getdiyim heyvanımı, ailəmi, uşağımın malicəsi üçün, uşağımın malicəsi üçün qoyub getdiyim heyvanlarımı maşın vurub yaşayış yerində. Yaşayış yerində ızınaq var. Subutlar var, əsas var, heyvan ızınakı var, sürət əlli, küçə, Şıxəli Qurbanov küçəsi deyilən bir küçədə heyvanların maşın vurubdur. Bundan valideynlərim şikayət eləməyinə baxmayaraq dəfələrlə şikayətə baxılmayıbdır. Həmin momentdə mən hərbi xidmətdə olmuşam. Mən döyüşdə olanda, mən xəbərim var idi, mən həmən şəxsdə zəng vurdum. Şəxsə zəng vurdum ki, sən belə bir hadisə eləmsən, onun yarısını sən, mənim uşağım xəstədir, yarısını isə köməkli elə. Dedi, mən işimi məhkəmi ilə görürəm. Mən Müdafiə Nazirliyindən bizi yoxladılar ki, döyüşə girməmiş. Kimin evində nə problemi var? Mən onu
Müdafiə Nazirliyinə də yazdım ki, mənim belə bir problemim var evimdə. Mən dedim ki, yanım ki, mən döyüşə gəlmişəm, mənim başıma belə bir hadisə gəlibdir ki, yəni evdə mənim heyvanlarımı maşın vurub, mən o heyvanlarımı ilə ailəmi dolandırırdım da. İndi çıxıb vicdanım qəbul eləmədi, çıxdım gəldim döyüşə. Hə. Dedi, yoluna qoyarıq. Göndərdi, o Müdafiə Nazirliyindən gələn yoxlama, dedi, göndəricik, baxarlar. Hə. Nə baxan oldu, nə bir şey. Mən orada ola, o qayı qərar çıxardı, cərimə eləyib məni. Bizim, mənlə o heyvan otaran insanı mənə kömək elədi. Mən döyüşə gedəndə, qonşuyuq da, novat kimi, kənddə novat kimi, o, elə bil, o mənim heyvanım, o şəxsi cərimə eləyibdi. O şəxsi novat kimi, mənim onda heyvanı var, o şəxsi cərimə eləyibdi. Mən döyüşə gedə-gedə, bu da iddia qərzəsi qaldırıb ki, məni cərimə eləyibdə bu haqsız yerdə. Haqsız yerdə. Məhkəmə də bunun polisin, polis serjantının iddiasını qüvvədə saxlayıb. Dəfələrlə məhkəməyə getməyimə baxmayaraq, mənim üzümə dedi ki, ağlın var deyə ev döyüşməzdin. Ağlın var deyə döyüşməzdin, bu hadisə də olmazdı. Mənim doktordan kağızımı, həkim kağız verib heyvanı baytarıqdan ki, heyvanlar zədələnib, heyvan ölüb, tələf olub. Həmən kağızlarımı sənətdə... Nə ziyan var idi? Mənə 4000-dən çox həmən yerində ziyan deyil. Məhkəmə sizə, yəni orada o ziyanın təsbiti nə qədər məbləğini ölçdülər sizə? O ziyanın məbləği mənə 4000-dən çox mənə ziyan deyil. Getdim, dəfələrlə getməyimə baxmayaraq, mənə 200 manat pul istədilər, təzdən mənim işimə baxmağa görə şikayət eləmişəm həmin vaxtı korrupsiya idarəsinə, korrupsiya idarəsində təzdən göndəri vura. Həmin şəxsin üstünə heç mənə qərar çıxartdığı qərar, məhkəmə qərarı mənə may ayında verilibdir. Amma o qərarı 2-3 ay ondan qabaq o qərar çıxıbdır. Mən gedib davadalış eləyəndən sonra o qərarı mənə veribdir. Mən ona etiraz eləyirəm mənim şikayətimə. Mən o hakimə şikayətçiyəm. Mənim şikayətimə baxmır doğru düzgün. Deyir, get hara deyir, istəyirsən şikayət elə. Şikayət eləmədiyim yer qalmıyıb. O hakim mən bax, burada sənədlərdədir. Ədliyyə Nazirliyinə, Baş Prokuroruğa, ondan sonra Prezident aparatına hər bir yerə şikayət eləmişəm. Cənab Prezidentə şikayət eləmişəm. Onunla bağlı cənə xeyri yoxdur, baxan yoxdur. Mən uşağımı bugünkü gündə onunla dolandırırdım. İş yox, güc yox. Mən heç nə istəmirəm. Nə medal istəmirəm, nə veteranlıq istəmirəm. Mən Şuşa medalından tərtib olunmuşam. Ondan sonra igidliyə görə, cəsurluğa görə medalım var. Heç birini istəmirəm. Mən istəmirəm. Nə medal istəmirəm, nə veteranlıq istəmirəm, nə pul istəmirəm. Mən sadəcə olaraq öz haqqımı istəyirəm. Mənə dəymiş ziyanı, şərəflə, haqqı nədir onu eləsinlər, baxsınlar bu işə. Mən onunla ailəm uşağımı dolandırıram. İstəmirəm, dövlətdən heç nə istəmirəm. Mənim ailəm uşağım anı dolu Allaha elə bir yerdə yaşayır ki, yəni mən bu dəqiqə bir döyüşdü ki, Qarabağ alan oğlanlar, and olsun Allaha, mənim uşağım şıxsız bir yerdə dərs oxuyur. Şığım belə mənim yoxdur. Heç bir şey istəmirəm, and olsun Allaha istəmirəm. Heç qəbul də eləmərəm bunu. Çünki mənim olan ki heyvanım olsa, mən onun birini möhtac olan ailələrə and olsun Allaha ona yardım edirik. Şəhidlər qanı hələ mənim üstümdən qorumayıbdır. Mən o işləri, mənim tonla pulum da olsa and olsun Allaha, mənim oğlumu qoymaram döyüşdən qalsın. Mənim canım döyüş olsa and olsun Allaha bu formanı çıxardanın namərddir. Mən gedərəm döyüşə. Çünki heç kim üçün yox. Öz namusum, öz qeyrətim, öz vicdanım, millətim, qeyrətli millətim üçün. And ol Allaha, mən döyüşdən gələndən şahid Allahdır, mənim valideynlərimdir ki, mən yuxu yata bilmirəm. And olsun Allaha, mən yata bilmirəm. Yuxu nədir, şirin bir şey, mən onu görmürəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.